Şuşa, Laçın, Kəlbəcər, Ağdam bu ərazilərimiz turizmin inkişafı üçün Qarabağın əsas səyahət destinasiyaları hesab olunur. Bir vaxtlar turistler arasında populyar olan Qarabağ əvvəlki şöhrətini bərpa edəcək. Tarixi torpaqlarımızın azad edilməsi turizm sektoruna da öz töhfəsini verəcək. Sovet dövründə Şuşa, Laçın, Kəlbəcər, Ağdam turistlerin ən çox üz tutduğu məkanlar arasında olub. Məsələn, Şuşada xeyli sayda sanatoriyalar yerləşirdi. Bununla yanaşı pionier düşərgələri də var idi. Şuşada ilk istirahat evi 1936-cı ildə istifadəyə verilib. 1316 yerlik Şuşa Sanatoriya Kurort Birliyi, 130 yerlik Şəfa Turist Bazası fəaliyyət göstərib. Ağdamın Gülablı kəndində 100 yerlik, Şeli kəndində 50 yerlik, Şahbulaqda isə 40 yerlik müalicə istirahat mərkəzləri istifadədə idi. Qarabağın işğaldan azad edilməsiyle turizm üçün də yeni mərhələ açıldı. Qarabağın əsrarəngiz təbiəti, saf havası regionda müalicə sağlamlıq turizminin inkişafı üçün zəmin yaradır. Bölgənin potensialından tam istifadə məqsədilə müvafiq işlərə başlanılıb. Artıq Şuşanın turizm konsepsiyası da hazırdır. Şuşa ilin hər fəslində cəlb edicidir. Həmçinin qış turizmi üçün əlverişli mövqeyə malikdir. Şuşanın turizm konsepsiyası hazırlanıb. Ümumən Qarabağın turizm strategiyası hazırlanıb, yəni layihə olaraq hazırlanıb, digər dövlət strukturları ilə, Dövlət Turizm Agentliyi tərəfindən müzakirələr aparılır. Əlbəttə ki, həmin istiqamətdə, yəni Qarabağ turizm destinasiyasında turizmin inkişafı ilkin olaraq bir neçə şərti var ki, olsun, yəni təhlükəsizliyin təmin edilməsidir, infrastrukturun qurulmasıdır, bilirik ki, qurulur da və əhalinin geriyə qayıtmağıdır ki, əlbəttə ki, turizm qonaqpərvərlik deməkdir, həm də insanları qəbul edən insanlar olmalıdır orada. İşğaldan azad olunan məkanlarda turizmin inkişafı ümumilikdə Cənubi Qafqaz üçün əhəmiyyətə malikdir. Şuşanın tanıdılması üçün təbii ki Azərbaycanın bir brendi kimi, yəni biz Şuşanı tanıtmalıyıq. Mən hesab edirəm ki, yaxın gələcəkdə biz daha Sovetlər Birliği vaxtında bizim reklam bazarına, turizm bazarına çıxa bilmədiyimiz halda, yəni Şuşaya 10 minlərlə biz turist cəlb edə bilirdik. Amma hesab edirəm ki, bu imkanlardan istifadə edib yaxın gələcəkdə, yaxın 5 ildə biz bunu 500 minə hədəfləməliyik. İşğal dövründə Qarabağa turlar təklif edilirdi. İşğalın aradan qaldırılması ilə mənfur düşmənin yalan təbliğatı tarixə qovuşdu. Qısa müddətdə daha gözəl, inkişaf edən, dirçələn Qarabağ görəcəyimiz isə şübhəsizdir. Vəfa Ağabalayeva, Elçin Tağıyev, Xəbərlər.